Şəhid adı müqəddəsdir, şəhid ruhu toxunulmazdır. Torpaq uğrunda ölən varsa vətəndir. Vətənimiz uğrunda şəhid olanlara sadəcə həmin anma dəyər verilməlidir. Qanları bahasına bizim rahat yaşamağımızı təmin edən şəhidlərimizə qarşı görəsən niyə bu qədər laqeydik? Əyləşdiyimiz kreslo, əlimizdə olan vəzifə səlahiyyətləri şəhidlərdən də mi dəyərlidir? Görünür, Bərdə rayonunun icra başçısı və nümayəndələri, Mirzəxan kəndinin bələdiyyə rəhbəri və işçi heyəti üçün şəhiddən başqa hər şey dəyərlidir. Rayonun yüzlərlə şəhidlərindən biri, Mirzəxan kəndinin isə yeganə şəhidi Musayev Müşfiq, şəhid olarkən düşünməzdi ki, onun adının verildiyi bağça xarabalığı xatırladan dəyirman. Adına salınan bulaq isə quraqlığı xatırladan səhra kimi olacaq. Şəhidimizin ailəsinin kanalımıza müraciəti bizi çox sarsıtdı. Rayonda bu qədər səlahiyyətli şəxsə problemlə bağlı müraciət olunsa da, heç bir qurum şəhid ruhuna hörmət edib köməkliyi göstərməyib. 2 ildir 34 evi su ilə təmin edən Müşfiq Musayev adına olan bulaq, 3 ailənin ucbatından quruyub desək daha doğru olar. Gənc sakinləri hətta rayon icra başçısının qəbulunda da olublar. Özləri demiş ki, olmasaydı daha yaxşı. Anlayacağınız, icra başçısının başı daha önəmli işlərə qarışıb. Şəhid ailəsinin müraciətinə baxacağı vaxtı yoxdur. 94-cü ildə oğul bura rayon rəhbərləri gəlib, mənim balamın adını verir. Şəhid Müşfiqin adı verilib bu bağçaya. Bax, bu bağçada elə bir onun plakatı da olur, şəkili də olur. 2 il biraz baba işləyib. Doğru oğul, bura nə isə, bura bax, bax, belə bir xaraba xanadır. Bax bu bağça. Mənim oğlumun adı verilən bağça bu gövdədir. Şəhidin adı verilən bağça. Şəhidin adı verilən bağça. Şəhid Musayev Müşfiqin adı verilən bağça bu gövdədir. 93-cü, 94-cü ildə olan rəhbərlərimiz verir bu adı ona. Yuxarıdan gəlib veriblər. İndi oğul, mən də anayam. Bax, bax, bu bağçada o şəhidin adı hallanmaq, olmaq, mən indi nətər təsirləndirir, nətər oluram mən. Mən bunu deyirəm, deyirəm bu bağça abadlaşdırırsın, abadlaşdırırsın, abadlaşmırsın. Bunu hökumətimizin, böyük hökumətimizin əli ilə. Gəlin o plakatı da verin bana, o şəkili də oradan, onun adını da silin oradan. Ondan sonra mənim nevi işimə qalın. Rəhbərimizə deyirəm, deyir, şəhidin adını hallandırmayın. Bax, bu bana təsir eləyir. Bağçanın qavağından keçirəm, bu mənə təsir eləyir. Balamın adı verilən bağça bu, xaraba dəyərmanı oxuyur. Bu mənə təsir eləyir. Heyvan, qurt saxlayırlar, heyvandır. Plakatı götürürlər, şəkili götürürlər. Demən anayam, mən nətər dözürəm ay o. Danışmağım, deməyim odur ki, oğul, mən şəhid anasıyım. Şəhid Müşfiqin anasıyım. Bu bulağa 2 ildir su gəlmir. Bunu da uxardan, həmən bulaqdan bir 2-3 nəfər də elə bilir. Öylərə çəkilib, qollara çəkilib, qol-qol gedir bu su. Dəfələrlə icra hakimiyyətinə müraciət eləmişəm, getmişəm, demişəm, mənim sözümü eşidən yoxdur. Bir şəhid anasının sözünü eşidən yoxdur. Getmişəm, mənə yerli hökumətimiz deyir ki, şəhidin adını çəkməyin, şəhidin adını hallandırmayın. Bunu dəfələrlə şəhid analarına da deyib. Şəxsən mənə da deyib, getmişəm, xahiş eləmişəm ki, də bu şəhidin bulağına su, məsəl üçün, şəhidin adına 93-cü ildə bağçadan ad verilə, şəhidin adına. O bağçaya gəlin, nəzarət eləyin, o bağçanın bir deyə baxın ona. Mən anayam, dözə bilmirəm, xahiş eləmişəm rayon rəhbərlərlə, mənim prezidentim nə bilir ki, rayon rəhbərləri şəhidlərin sözünü. Əlillərin sözünü, Qarabağ əlillərin sözünü eşitmiş, şəhid sözü eşitilmiş. Mənə deyilir ki, şəhidin adını hallandırmayın. Mənim deyib deyəcəyim budur ki, mən heç nə istəmirəm. Mənim balam şəhid bulağına su gəlsin, millət su götürsün, əbədəlik bu bulağa su gəlsin. Şəhidin qardaşı. 23-də onun adını. Sizdən xahişim nədir? 2 ildir bu bulağa su gəlmir, hələ 2 ildən də artıqdır. Bunun müəyyən bir 3-4 oy var, o suyun qabağını kəsir. 2 ildir, bax, bu bulaq gözünüz görürsünüz nə vəziyyətdədir. Bizim şəhid deyəndə, mənim qardaşım deyəndə bəlkə də biraz düz alınmaz. Bütün şəhidlər hamısı bizim qardaşımızdır, balamızdır, özümüzünküdür. Vətənimiz sağ olsun, bayrağımız sağ olsun. Ancaq bir dənə xahişimiz nədir? Bu bulağa su gəlsin, pastayını su gəlsin. Bu suları şirkət bu şəhidin adından maliyyələşdirdiyi
Cəmaatdan da pul yığdılar 10 manatdan. Yəqin ki, cəmaat da çəkə bilərsiniz. İndi yəqin ki, bunu bizim bu aşağı məmurlara deyən kimi de hamısı deyəcək, o işdən bizim düzdür, xəbərimiz var. Amma heç biri, yəni bu barədə bir nəticə götürməyiblər. Bizim bir dənə istədiyimiz odur ki, əməl eləməyiblər. Qardaş, əməl eləməyiblər. Bir dənə bu şəhidin bulağına, bu da Azərbaycanın oğludur, Azərbaycanın şəhididir. Bizimkidir. Mənim anam hər dəfə buradan gedəndə bir stres keçirir. Bax, indi siz deyin, 25 öy bu şəhidin bulağından bəhrələnirdi. Və indi nə oldu? Qabaqlar gəldi də. Bəli, qabaqlar 2 il gəldi. Haradasa 2 il bu su gəldi. 2 ildən sonra quruyub. Qardaş, motorla qoyublar. Ancaq motorla ehtiyac deyil. O su yerdən qaynamadır. Haradasa o bulağı 80 santı yuxarı yıxsaq, yuxarı yıxsaq, o su burada gəlir, hamıya da çata bilər. Ancaq müəyyən 3 dənə ev onu qoymur. 3 evə görə 34 evi öldürmək olmaz və şəhidin bulağını qurtmaq olmaz. Təxminən neçə vaxtdır gəlmir? 2 ildən artıqdır. Bu, mən nə tür gec canım qoyum? Mən nə tür qan tökücəlim? Onu çarşan yuat yerində mən özüm olmuşam. Rəhmətlik mənə ki yudu, mənə su tökür. Bax, özüm olmuşum yuat yerində. Bax, bu şəhidim. İndi ağırın qalım, söhbət bu sudan gedir. Bir bu adam, iki dedi, yaxşı söhbət elədi. Bu ətrafda, bizim ətrafda, mənim 23 sənə xəstəm var. Biri onkologiya xəstəsi, biri qadın xəstəsi, bir özüməm. Mən buradan gedib rəhmətli, Allah ömür versin ömrünə, ölənin Allah rəhmət edin. Mehdi orada bir atsam var, oradan gətirdim. Ödəyənlə, oğlun gətirdim, gəsibədim tərkində. Bu krandı, bu şey, krandı bir də mənim dərdəcam lazımdır. Suyu kəsilək, su gəlmir. Bu atıcılar yerdən qaynama atıcılar. Gətdilər bıçanı bura qoydular. Burada bir nasos qoymuşdur. Bu suyu çəkən şirkət 3 dənə bulaq üçün çəkmişdir. Hamının qapısına su verib. Hamının qapısına. Hər evdən də 10 manat pul yığılır. İndi şəhidin bulağı qalıb orada. Bax, burada sasokları görürsən mi? Hamı deyir məhləs qoyurlar. Görürsən sasokları, çəkin. Bax, verin depirə. Sasoklar görsən mi? Tam da deyir məhlə sulayırlar. Bu məhlə sulayan oğlan sasokları qoymaz. Demək özünə sasok aparıb şəhidin bulağına su verməyən oğlanlardan danışırlar. Bizə heç nə lazım deyil. Bax, bax, bu durban görsən mi? Şəhidin bulağına bax, bir dənə bu durba. Bizə kənd üçün də işləyə ehtiyac deyil. Bir dənə şəhidin durbasına, bax, bax, bulağına, bax, bu durbi ilə bir su geçsin. Artıq heç istəmirik. Yəqin ki, burada bu durbi ilə bir gəlmişdi. Astevi də gəldi çəkdi. O gün də çəkdilər. Becədə 20-30-da görsədəcəklər yəqin televizorda. Baba, bu durbi ilə bir şəhidin bulağına su istəyir. Başqa heç istəmir. Xahiş edirəm, yuxarıdakı məmurlardan, hər birinə xahiş edirəm ki, şəhidin 2 ildir bulağına su gəlməyən şəhidin bu ildə avqustan 22 il dönümüdür. Artıq tərəcədə xahiş edirəm. Heç olmasa il dönümdə onun bulağına bax, heç olmasa bu durbi ilə bir su gəlsin. Mən istədiyim budur. Rəhbərlik söz verdi, düzələcək. Bizə nə düşər? Gözləmək. Ümid edirik ki, qanları ilə tarix yazanlarımıza laqeydlik tezliklə aradan qalxacaq. Unutmayaq, bugün vətəndə yaşamağımız, gəzməyimiz, vəzifədə oturmağımız elə müşfiq kimlərin hesabınadır. Allah bütün şəhidlərimizə rəhmət eləsin.